Belfegrelerin protruziyası və belfegrelerin degeneratif xəstəlikləri müasir xəstəliklər içərisində geniş yayılmışdır. Onurğa sütunundakı fəqrələrin sıxlığının azalması, metabolik problemlər, artıq çəki, osteoporoz, travmalar və professional zədələr bel fəqrələrin degeneratif xəstəliklərinə səbəb ola bilir. Bel fəqrələrin protruziyasının müalicəsində istifadə olunan ağır sintetik preparatlar, hormonal preparatlar və digər ağrı kəsicilər müvəqqəti ağrının aradan qaldırılmasına səbəb olsa da, bel fəqrələrinin daha çox zədələnməsinə gətirib çıxara bilir. Bel fəqrələrin protruziyasının müalicəsində istifadə olunan müasir və effektiv müalicə üsulu olan osteopati və proloterapiya ilə bel fəqrələrin protruziyası əməliyyatsız və heç bir fəsadsız tam aradan qaldırılır.